Özbekistan kinematografçıları evinde İpek Yolunun Dürdanesi 14. Daşkent Beynəlxalq Film Festivalının təntənəli açılış mərasimində Özbekistan ve dünya kinosunun ulduzları qırmızı xalı üzərindən keçərək tədbirin təşkil olunacağı yay bağına doğru irəlilədilər. Azərbaycan da bu nüfuzlu kino festivalında təmsil olunan ölkələr sırasındadır. Nümayəndə heyətinə Azərbaycan Film Kinostudiyasının baş direktoru Nazim Hüseynov, xalq artistləri, kinorejissor Vagif Mustafayev, Gülyaz və Gülyan Axməmmədova bacıları, əməkdar incəsənət xadimi Ayaz Salayev, rejissorlar Alek Səfərəliyev, İlqar Nəcəv, Asif Rüstəmov, yazıcı dramaturg Ülviyə Heydərova və digərləri daxildir. Festival çərçivəsində Azərbaycan filmləri günü də keçiriləcək. Azərbaycan kinematoqrafçılarına məxsus ekran işləri Özbekistanın Daşkent və Buxara şəhərlərində göstəriləcək. Tədbiri Amerikalı aktyor Armand Asanta aparıb. Açılış mərasimi çərçivəsində Özbekistan prezidentinin kinofestival iştirakçılarına müraciəti oxunub. Dünya kinosunun inkişafına tövbəyə görə mükafatının laureatları mükafatlandırılıb. Dünya şöhrətli Hind aktyorları Umesh Mehra və Zinat Aman, Hollywood aktyoru Armand Asanta, Özbekistanın kino xadimi Elyer İşmuhamedov, məşhur Yapon rejissoru Takeshi Kitano və Qızıl Şir mükafatı sahibi tanınmış Polşalı rejissor Krzysztof Zanussi dünya kinosuna verdiği tövbələrə görə festivalın mükafatına layık görülüblər. Açılış mərasimində həmçinin Lyuk Besson, Timur Bekmambetov, Sergey Bezrukov, Burak Özçivit, Nurgül Yeşilçay və digər sənət adamları da iştirak edib. Qeyd edək ki, festival çərçivəsində 150 bədii, sənədli və qısa metrajlı film nümayiş etdiriləcək. Ülviyə Heydərova, Lalə Məmmədova, Mədəniyyət Xəbərləri.